Azərbaycan Xarici İşlər Nazirliyi Fransa prezidentinə cavab verir. Fransa prezidenti Emmanuel Macronun Marsel şəhərində Erməni icması ilə görüşdə növbəti dəfə Azərbaycan əleyhinə səsləndirdiyi, Ermənistanın birtərəfli qaydada müdafiə edən və həqiqətə əks etdirməyən fikirləri qəbul edilməməlidir. Bu barədə Azərbaycanın Xarici İşlər Nazirliyi nə Fransa prezidenti Emmanuel Macronun Erməni icması ilə görüşdə səsləndirdiyi fikirlərə cavab olaraq bildirilib. Qeyd edilib ki, həm 44 günlük vətən müharibəsində, həm də post-münadaqişə dövründə dəfələrlə Anta Azərbaycan bəyanatları ilə yadda qalan Emmanuel Macron müharibə və müharibədən sonrakı dövrdə öz məqsədlərinə nail ola bilməyib. Azərbaycan prezidenti İlham Əliyevə təəssüf göstərildiyi barədə ittihyaları Fransa prezidenti Macronun təxəyyülünün məhsuludur. Azərbaycan prezidentinə təəssüf göstərmək cəhdləri heç zaman nəticə verməyib. Prezident İlham Əliyev öz fəaliyyətində Azərbaycanın milli maraqlarını beynəlxalq hüququn norma və prinsipləri əsasında daim uğurla müdafiə edir. Prezident Macronun açıqlaması bir daha onu göstərir ki, O Fransa'nın Erməni lobisinin əlində bir alətdir. Qeyd edək ki, onun izahat verməyə çalışdığı Erməni icmasının nümayəndəsi məhz o radikal şəxslərdəndir ki, ona qarşı Ermənistan tərəfindən Ölkəyə giriş qadağası qoyulub. Ermənistan tərəfindən Azərbaycanın ərazi bütövlüyünün dəstəklənməsi və Qarabağ bölgəsinin Azərbaycanın tərkib hissəsi kimi tanınması fonunda Prezident Makronun bu kimi qərəzli bəyanatları bölgədə sülhün və əminəmliyin bərqrar olmasına mane olmaqla yanaşı, separatçılıq və terrorizm oluğa təşviq edənlərin və dəstəkləyənlərin destruktiv fəaliyyətinin daha da genişləndirməsinə rəvac verir deyə Xarici İşlər Nazirliyi vurğulayıb.